dünyada baş verəcək hadisələrin ən düzgün proqnozlarını verən Vanga 2021-ci ildə yerin orbitdən cüzi dəyişikliklərinin olacağını da bildirib. Biqaz xəbər verir ki, o illər öncə 2020-ci ildə yeni epidemiyanın yayılacağını və bütün dünyanın bu xəstəlikdən əziyyət çəkəcəyini də bildirmişdi. Əsl adı Vangalia Pandeva olan baba Vanga 31 yanvar 1911-ci ildə hazır ki Makedoniyanın Strumitsa kəndində anadan olub. 16 yaşında ildırım vurması nəticəsində görmə qabiliyyətini itirən Vanganın dedikləri reallaşdıqda insanlar onun 2021-ci ilə dair verdiyi proqnozu araşdırmağa başlayıb. Sizə Vanganın 2021-ci il və sonraki yaxın illər ərzində baş verəcək hadisələr barəsində verdiyi proqnozu təqdim edirik. 1. 2021-ci ildə yerin orbitində cüzi bir dəyişiklik baş verəcək. 2. 2028-ci ildə yeni bir enerji kəşf ediləcək. Dünyada aclıq azalacaq. Veneraya insanlı vasitə göndəriləcək. 3. 2033-cü ildə Afrika buzlaqları əriyəcək. Okeanlarda su səviyyələri yüksələcək. 2043-cü ildə dünya iqtisadiyyatı bərpa olunacaq. Avropada müsəlmanlar üstünlük təşkil edəcək.